Salam dəyər dostlar, hər birinizi xoş gördük. Danışıq dərslərinin 3-cü videosuna xoş gəlmisiniz. Əgər hazırsansaz, başlayaq. Lesson 3. Dərs 3. İlk öncə dəyər dostlar, şəxs əvəzliklərlə başlayırıq və şəxs əvəzlikləri ingilis dilində personal pronouns adlanır. Və onlar belədir. I mən, you sən, he she, o, she o, it o deməyə gəlir dostlar. He, çi cinsində o deməkdir. She, qadın cinsində o deməkdir. It əşyalar və heyvanlar üçün işlənir, o deməkdir. Cəm formalarına baxaq. We biz, you siz, they onlar deməkdir. Dəyər dostlar, you həm sən deməkdir, həm də siz deməkdir, lakin onlara kontekstdə bir-birindən çox rahat şəkildə ayırmaq olar. He, she, it hər üç şəxs əvəzliklərinin cəmi dəyər dostlar vey olur. İndi isə də dostlar to be felinin şəxs əvəzliklərlə işlənməsinə fikir verək. To be feili indiki zamanda am, is, are şəklində işlənir və dilimizə xəbərliyi şəkilçisi kimi tərcümə olunur. İndi onu necə işləməsinə fikir verək? I am bu üç nöqtənin yerinə müvafiq söz yazılır. You are, he is, she is, it is. Cəml formada We are, you are, they are, Shekindolor. The other slab is Buddha's misde to be feeling Svetel Leishle I am, Bu iş Svet Yazruk, Vajun and Taun Liruk. I am ready, Man Hazram. You are, you are right, San Haglason. He is, he is hungry, O açdır. She is. She's busy. O meşhuldur. It is. It's interesting. O maraklıdır. We are. We are happy. Biz hoşbaktik. You are. You are free. Siz azasız, boşsuz. They are. They are tired. Onlar yorgundular. İndi onların kısa formasına bakalım değerli dostlar. I am, kısaca olur, I'm. I'm excited. Men heyecanlıyım. You are, kısaca, you're. You're tired. Sen yorgunsan. He is, kısa şekli, he is. He's hungry. O acıdır. She is. she is olur. She's busy. O meşhuldur. It is, kısa forması, it's. It's interesting. O meraklıdır. It is. It's. It's late. gets there. We are. We're. We're happy. Pishoshpertig. You are. You're. You're free. siz azasas. boşsunuz. They are. There. They're thirsty. Onlar saip. Susdular. In this ancient formula, Rabachakter Dussler. am is ardan sonra bir not inkar hissəciyi əlavə edirik və dilimizə deyiləm deysən deildir şəklində tərcümə olunur. Məsələn, I am not mən deyiləm. I am not ready mən hazır deyiləm. You are not sən deyilənsən. You're not well sən yaxşı deyilsən. He is not o deyil. He's not okay o yaxşı deyil. She is not o deyil. She's not busy. O meşhul değil. It's not. Değil. It's not hot. İsti değil. Veya o isti değil. We are not. Biz değilik. We are not afraid. Biz korkmuyoruz. Korkak değilik. You are not. Siz değilsiniz. You are not worried. Siz nara değilsiniz. They are not. Onlar değiller. They are not late. Onlar gecikmeyebilir. İndiyseler dostlar, inkarın kısa formalarına baxaq. I am not. Bunu kısaca yalnız böyle bilərik. I'm not şeklinde. Çünkü am not birleşmir. I'm not cold. Mene soyuq değil. You are not. Are not kısaca aren't olur. You aren't angry. Sən əsəbi değilsin. He is not. Is not olur. Isn't. He isn't okay. O she She's not. She isn't busy. O deyil. It's not. It isn't hot. İsti deyil. We are not. Are not olur. Aren't. We aren't afraid. Biz korkmuyoruz. You are not. You aren't worried. Siz narahat They are not. They aren't late. Onlar gözükmeyip. İndi isə sual formasını öyrənə dair dostlar. Sual formasında am is are keçir mütədəanın önünə. Məsələn, am I və burada boşluqda sifəti yazırıq. Am I late? Mən gecikmişəm. Are you? Are you hungry? Acsən. Is he? Is he thirsty? O susuzdur. Is she? Is she nervous? O gərginindir, narahattır. Is it? Is it cold? Soyuktur. Are we? Are we ready? Biz hazırık. Are you? Are you sure? Siz eminsiz. Are they? Are they angry? Onlar əsəbidirlər. İndi isə dostlar sualların kısa cavablarına baxaq. Məsələn, am I late? Mən gecikmişəm. Yes, you are. Bəli. No, you aren't. Xeyr. Are you hungry? Atsan. Yes, I am. Baili. No, I'm not. Kheyr. Deylem. Is he okay? O, yahşıdır. Yes, he is. Baili. No, he isn't. Kheyr. Are we lost? Biz yolumuzu azmışık. Biz itmişik. Yes, we are. Baili. No, we aren't. Kheyr. Is it cold? Soyuktur. Yes, it is. Baili. No, it isn't. Kheyr. Are they excited? Onlar heyecanlıdırlar. Yes, they are. Bəli. No, they aren't. Xeyr, değiller. Değer dostlar, indi isə bir neçə diyaloga fikir verək. Am I late? Mən gecikmişəm. Yes, you are. Bəli. I'm sorry. Başlayın, yəni üzgünəm. It's okay. Problem değil. Are you hungry? Açsan. No, I'm not. Xeyr. But I'm very tired. Ama çox yorgunam. Are they ready? Onlar hazırdılar. Yes they are. Bəli. Is he okay now? İndi o yaxşıdır. Yes he is. Bəli. But he's a bit nervous. Amma o bir az narahattır. Is she angry with me? O mənə səbədir. Yes she is. Bəli. She's very angry with you. O sənə çox əsəbilər. Are they cold? Onlar üşüyürlər. Onlara soyuqdur is yes, they are bəli. they are cold and hungry onlara soyuqdur və onlar acdılar are you free today bu gün boşsan no i'm not yox deyiləm i'm very busy çox məşğulam indi isə dəyər dostlar burada verilmiş lüğətlərdən də istifadə edərək siz özünüz də müstəqil cümlələr qura bilərsiniz excited happy Busy, hungry, tired, nervous, late, free, sad, thirsty, angry, sorry, cold, hot, worried, bored. Interesting, ill, sick, very well, afraid, sure, okay, surprised, lost, right, old, young, healthy, unhealthy, in a hurry. good bad videomuzu sona geldik değerli dostlar ümid edirəm videomuz sizin üçün faydalı oldu videonu bəyənməyi və kanala abunə olmağı unutmayın birsonrakı videolarda görüşmək ümidi ilə sağ olun sağlamat qalın have a nice day